Bugün ölkənin aparıcı şirkətlərinin dəstəyi və iştirakı ilə 2-ci Maliyyə və İnvestisiya Forumu rəqəmsal biznes trendləri adı ilə keçirildi. Forum ötən il olduğu kimi 3 paneldən ibarət olmaqla gün boyu davam etdi. İnvestisiya strategiyaları, maliyyələşmə strategiyaları, vergi siyasəti və mühasibat uçotu adlı panellərdə toplam 12 yerli və xarici spiker çıxış etdi. Bildiyiniz kimi rəqəmsal biznes trendlərdir mövzumuz. Biz baxdıqda Dünya İqtisadi Forumunda, Davos'da daha çox belə deyək ki, iqtisadiyyatın rəqəmsallaşması və süni intellektlə bağlı məsələlərə toxunur. Biz də təşkilatçılar olaraq qərara aldıq ki, dünyada baş vermiş trendləri ölkəmizə gətirərək, öz ölkəmizin mütəxəssisləri ilə bu məsələni belə deyək, çatışmamazlıqları müzakirə eləyək, təkliflər hazırlayaq. Hökumət üzvlərinə verək. Bu il spikerlərimiz çox zəngindir. İndi hal-hazırda təxminən içəridə 300-ə yaxın şirkətin nümayəndəsi var. Dövlət, özəl biznes subyektlərindən bir yerdə sırf bir növ maarifçiliyə xidmət etməkdir əsas məqsədimiz. Yerli spikerlərimiz var və eyni zamanda azərbaycanlı, amma xarici şirkətlərdə fəaliyyət göstərən spikerlərimiz var. Qeyd edək ki, Maliyyə və İnvestisiya Forumu illik olaraq keçirilir. İlk forum 5 may 2017-ci il tarixdə 200-ədək şirkətin 400-dən çox menecerin iştirakı ilə baş tutub.